Dimin 9-cu sinifin sınaqların izahına davam edirik. Qarşısına işarə qoyulmuş sözlər əsasında müəyyən edin. Yenə də burada doğrudur, yanlışdır cədvəli var və doğruları tapmalıyıq. Yəni doğrudan doğru, yanlışdan yanlışı seçməliyik. Kim həqiqəti qəbul etməsə, o qalib gəlməz. Demək, üçbucaq kim sözünə aiddir? Kvadrat isə o sözünə aiddir. İndi birinci baxaq doğrudurun altına. Müstəqil cümlə üzvüdür. Kim sözü, kim? Müstəqil cümlə üzvüdür. Bəli, mübtadadır. Bu doğrudur. Bu doğru. Doğrunun altına doğru olduğu üçün bunu seçirik. Qarşısına baxaq. Qeyri-müəyyən əvəzlikdir. Qeyri-müəyyən əvəzlik deyil. Kim biz bilirik ki, sual əvəzliyidir. Ona görə yanlışın altına yanlış olduğu üçün bunu da seçirik. 4-ə baxaq. Cümlənin baş üzvüdür. Bəli, bu cümlənin baş üzvüdür. Bu doğru cavabdır, amma yanlışın altındadır. Bunu çıxırıq. İndi kvadrat o sözünə aiddir. Kvadrat olan hissəyə baxaq. Sual tələb etmir. Doğru cavabın altına yazılıb sual tələb etmir, amma bu yanlışdır. Çünki o sözü kim sualına cavab verir. Bu yanlışdır, bunu çıxırıq. İşarə əvəzi ilə ifadə olunmuşdur. Kim qalib gəlməz? O. Kim sualına cavab verir? Deməli, bu şəxs əvəzliyidir. İşarə əvəzliyi deyil, yanlışdır. Yanlışın altında verildiyi üçün bunu da götürürük. Ona görə də cavabımız olur 1, 3, 5 C bəndi.